sual paylaşmışdıq. İndi həmin sualın cavabına və izahına baxaq. Aşağıdakı məlumatları oxuduqdan sonra hansı variantda səhv fikir verildiyini müəyyən edin. 1-ci məlumatımız budur. Yalnız 1-ə və özünə bölünən natural ədədlər sadə ədədlərdir. 1-dən və özündən başqa ədədlərə bölünə bilən natural ədədlər isə mürəkkəb ədədlərdir. 1 ədədi nə sadə, nə mürəkkəb ədəddir. Məsələn, 2021 mürəkkəb ədəddir. Çünki 47 və 43-ə qalıqsız bölünür. 2017 isə sadə ədəddir, çünki yalnız 1-ə və özünə bölünür. İndi keçək ikinci məlumatımıza. Yalnız bir kökdən və ya kök və qrammatik şəkilçidən ibarət olan sözlər sadə sözlərdir. Məsələn, insan, kitablar İki və daha artıq sözün birləşməsindən əmələ gəlib yeni məna bildirən sözlər mürəkkəb sözlərdir. Məsələn, ayaqqabı, 36 testes. İndi keçək vəziyyətlərə. İşim çox sadədir. Daşınan yüklərin qeydiyyatını aparıram cümləsindəki sadə sözü verilən nümunələrdəki sadə sözündən fərqli olaraq termin deyil. Həqiqətən də burada termin deyil. Məsələn, biz gündəlik məişət həyatımızda da İşim sadədir. Bu ifadəni işlədirik. Bəs verilən nümunələrin hər ikisində sadə sözü termindimi? Baxaq. Sadə ədəd. Biz məsələn riyaziyyatla məşğul olmasaq, gündəlik həyatda deyirikmi? Ə, sadə ədəddir bu, bu sadə dədən mənə elə bir o qədər əşya verir ki, sadə ədəd olsun. Yəni belə bir şey işsətmirik də. Yalnız elimdə bu istifadə olunur. Həmçinin də sadə söz. Bu da dilçiliklə bağlıdır. Qısacası hər ikisində termindir, A variantında termin deyil. Deməli A variantındakı fikir doğrudur. Bizə isə deyir ki, hansı variantda səhv fikir verildiyini müəyyən edin. B variantına baxaq. 2017 sadədir deyən insan eyni zamanda həm doğru, həm yanlış söyləmiş olar. Çünki 2017 sadədir, biraz ümumi bir fikirdir. Nə baxımdan sadədir? Yəni söz olaraq sadədir, yoxsa ə ədəd olaraq sadədir. Bu anlaşılmır bu 2 ifadə 2 cümlə 2 sözdə. 2017 sadədir. Əgər biz buna riyazi cəhətdən yanaşsaq, yəni ədəd kimi yanaşsaq, elə verilən nümunədə də 2017 sözü var. Bu olar doğru fikirdir. Həqiqətən də sadə ədəddir. Amma dilçilik baxımından yanaşsaq, 2017 mürəkkəb sözdür. Çünki bir neçə sözün birləşməsindən əmələ gəlib. Deməli sadədir deyirəmsə, həm doğru demiş olaram riyazi baxımdan, ədədlər baxımından. Yəni yanlış demiş olaram dilçilik baxımından. Sadə sözünün sinonimi bəsit sözü olsa da həqiqətən bəsit sözüdür. Məsələn, işim çox sadədir, işim çox bəsittir. Bəzən bəsit sözü sadə sözün əvəz edə bilmir. Bəli, elə burdakı nümunələrdə də gördüyümüz kimi biz heç vaxt bəsit sözlər və yaxud da bəsit ədədlər belə bir ifadə işlətməyik. Əvəz eləyə bilmir. Deməli, C variantı da doğrudur. Verilən nümunələrin hər ikisi eyni funksional üslubdadır. Biri riyaziyata aiddir, biri dilçiliyə aiddir. Ayrar elmi sahələrinə aiddir. Amma hər ikisi eyni üslubdadır, yəni elmi üslubdadır. Elmi üslubdasa fərqi yoxdur bu riyaziyata aittir, ədəbiyyata aittir, musiqiyə aittir. Yəni o həmin elm sahəsinə aiddsə, deməli elmi üslubdadır. D variantı da oldu doğru. Sadə olmayan hər söz mürəkkəb sözdür. Fikri yanlışdır. Bunu biz bir dəlik filoloq olaraq ən azı düzəltmə sözləri var. Həqiqətən də yanlışdır. Çünki sadə olmayan hər söz mürəkkəb sözdür deyə bilmərəm. Çünki bəlkə düzəltmədir. Sadə olmayan hər ədəd mürəkkəbdir. Fikri doğrudur. Bu riyaziyyatdan bağlıdır. Filoloqlar bəlkə də bunu bilməyə bilər, amma mətnində bunun haqqında məlumat var. Və biz mətndə diqqətlə baxırıq. Burada deyir ki, bir ədədi nə sadə, nə də mürəkkəb ədəddir. Çünki bizim burada şərtimiz budur ki, 1-ə və özünə bölünə bilmək məsələsidir də. Burada 1 də bir ədədi, yəni 1-ə də böləndə özünə bölürük, özünə də böləndə 1-ə bölürük. Eyni məfhum olduğu üçün 1 sadə də sayılmır, mürəkkəb də sayılmır. İndi gələk bu E variantının vergüldən sonrakı hissəsinə. Sadə olmayan hər ədəd mürəkkəbdir. Baxaq. Sadə olmayan bir ədəd deyə bilərəm mən. Məsələn, 1 sadə deyil də, amma mürəkkəb də deyil. Çünki burada elə bunu deyirik biz. 1 sadə də deyil, mürəkkəb də deyil. Sadə olmayan hər ədəd mürəkkəbdir fikri doğrudur. Doğru deyil. 1 ədədi mürəkkəb olmadığına görə. Deməli bizim düzgün cavabımız olacaq E variantı.